mən necə eləyim, necə gedim, necə deyim ki, sən məni belə nüfuzdan salırsan. Efirdən bax belə buradan sən məni nüfuzdan salırsan. Dedim, qardaş Sabir bəy, səni mən nüfuzdan salmıram, sən özün nüfuzdan salırsan. Mənim rəhmətli atamın bir sözü var idi. Deyirdi ki, həmişə misal çəkirdi onu. Mən onu atamdan başqa kimsə də görməmişəm. Misal ona görə atamdan çəkirəm misalı. Deyir ki, ay oğul, kim istəsə ki, kiməsə ev tiksin, ev tikə bilməz. Hər kəs özü özünə ev tikər. Kim istəyir kimin evini yıxa bilməz. Hər kəs öz evini yıxa bilər. Bəli. Bəs bizim şairlərimiz, bizim yazıçılarımız, bizim artistlərimiz, yəni tanınmış şəxslər, üzdə olan şəxslər özləri öz evlərini yıxıblar. Maddiyyat arxasına gedirlər. Bəli, hakimiyyətin rolu böyükdür burada. Bəli, onların bütün yollarını bağlayıblar. Amma bugün müxalifətdə olan minlərcə insanlar var. Minlərcə insanlar var, 10 minlərcə insanlar var ki, onlar bugün çörəyə möhtaclar. Nə olar? Şair, Özbəkistanda bir şair bu yaxınlarda, deməli, bu yaxınlarda deyəndə bir 10 ildə bundan qabaq acından rəhmətə getmişdi, acından ölmüşdü. Onun başının altından 2000 dollar tapılmışdı. Və o 2000 dollar nə idi? Ona mükafat verilmiş dövlət tərəfindən. O mükafatı xərcləməmişdi bu adam ki, mənim də bu xalqındır. Və o az qaldı başının altından, Özbək şair, adı yadımdan çıxır təəssüflə, və bu xalqınkidir deyir. Siz necə yəni xalqın olan bu qədər varı, dövləti, sərvəti mənimsəyirsiniz və yaxud bu talanda iştirak edirsiniz, xalq isə acından ölür. Bu necə ola bilər? Sən necə xalqın şairi ola bilərsən? Necə xalqın yazısı ola bilərsən? Yəni bunlara xalqa heç bir aidiyyəti yoxdur.